Bilirsiniz, İran kırlarının qanunsuz olarak Qarabağ bölgəsinə getməsi birinci dəfə baş verir. Bu işğal dövründə də dəfələrlə olan bir hadisələrdir. Müntəzəm olarak bu tırlar ora gedirdi. Bizim məlumatımız var idi. Ancaq dəqiq məlumat, yəni indiki qədər dəqiq məlumat əlbəttə ki yox idi. Və bunu nəzərə alaraq biz müxtəlif kanallarla İran tərəfinə bizim narazılığımızı ifadə edirdik. Ancaq bu süreç devam edir. Müharibə başa çatandan sonra artık Laçın koridoru bizim gözümüzün önündədir ve bizim hərbi mövqelerimizden Xankəndiyə gedən yola məsafə belki de 5-6 metredir. Ve biz Laçın koridoru boyunca ve o cümleden Şuşa etrafında ve diğer yerlerde kifayet kadar texniki imkanlara malikik. Kameralar var, uydudan istifadə edirik, deməli, dronlardan istifadə edirik. Ve biz yine gördük ki, bu tırlar müharibədən sonra da ora getməyə devam edir. Belə olan halda bizim Cumhurbaşkanı ofisinin əməkdaşlarına göstəriş verdim ki, İranın Azərbaycandakı Büyükelçisi ilə konuşsunlar. Biz bunu rəsmiyyətə salmaq istəmirik. Dostça konuşsunlar və söyləsinlər ki, buna son qoyulmalıdır. Bu, bizə qarşı hörmətsizlikdir. Azərbaycanın topraq bütövlüyünə qarşı hörmətsizlikdir. Buna son qoyulmalıdır. Bu söhbət, səhv etmirəmsə, Temmuz ayında olmuşdur. Və ondan sonra təbii ki, biz bunu izləməyə başladıq və hər ayın başında məlumat bizdə yığılır ki, nə qədər kaçtır girdi, kaçtır çıxdı, nə gətirdi, nə apardı, onların plakalarına qədər bizim bütün bilgilərimiz var. Və onlar mətbuatda dərc olunur. Amma nə etdilər ondan sonra? İran tırlarının üzərində erməni plakalarını yapıştırmaya çalışdılar. Belə bir saxtakarlığa yol verdilər və bizi kandırmağa çalışdılar. Ya, bu kadar necə səriştəsiz bir adım atıldı ki, arabanın o tırın üstündə sistern, İran dilində, Fars dilində yazılan sistern, altta da erməni plakaları. Və onu da sizə bildirməliyəm ki, aynı plakaları birkaç arabanın üstündə də yapışdırdılar. Yəni o kadar səliqəsiz bu iş görüldü ki, yəni o nəyi göstərir? Onu göstərir ki, bu işi davam etdirmək, sadece olarak bunu perdelemek istekte bulundular. Ve tabii ki böyle olan halda bir ay geçenden sonra biz artık resmi kaydada diplomatik nota verdik. İran'ın Azerbaycan'daki sefiri Dışişler Bakanlığı'na davet edildi. Ona iradlar bildirildi ve hayiş olundu ki buna son koyulsun. Bu Ağustos ayında, Ağustos'un ortalarında olan məsələdir. Yani biz ümid edirdik ki, buna son qoyulacaq. Ancaq buna baxmayaraq, Eylül ayına qədər, Ağustosun 11-dən Eylülün 11-inə qədər 60-a yaxın yenə də İrandan gələn tır qanunsuz olaraq Qarabağa hərəkət etdi. Və bunun qabağını almaq üçün biz artıq ameli praktiki adımlara keçdik. Yani bizim davranışımız, adımlarımız məsuliyyətlidir. Dostluq əlaqələrinə əsaslanandır. Birinci dəfə şifahi xəbərdarlıq, ikinci dəfə rəsmi nota, üçüncü dəfə postlar. Gömrük, sınır, polis. Və beləliklə biz Ermənistan ərazisindən keçən, Azərbaycan ərazisindən keçən yola artık kontrol etmeye başladık ve ondan sonra artık Qarabağ'a giden tırların sayı sıfır ayırdı. Şimdi bakın, buna getirip çıkartmak lazım mıydı? Şimdi orada
Rus barışçıl qüvvələrinin nəzarətində olan Qarabağ bölgəsində cəmi 25 min adam yaşayır. Yəni o qədər bu bazar önəmlidir. O qədər o ticarət önəmlidir ki, dost, qardaş saydığın ölkəyə qarşı belə hörmətsizlik edirsən, nümayişkəranə. Və əlbəttə biz beynəlxalq konvensiyalarda, beynəlxalq hüquqda təsbit edilmiş bütün imkanlardan istifadə etdik. Əgər yenə də hansısa tır orada sadəcə olaraq bəziləri deyil ki, İran tırlarından şimdi rusum götürülür. Biz indi harici ölkəyə gedəndə rusum ödəyirik, ödəyirik. Onlar Azərbaycan ərazisindən istifadə edilir, rusum ödəməlidirlər. Ödəməlidirlər. Bu məsələnin bir tərəfi. O ki, qaldı bizim sınırımızın yaxınlığında keçirilən hərbi tədbiqatlara. Bu çox təəccüb doğuran bir məsələdir. Çünki 30 illik bağımsızlıq dönəmində belə hadisələr olmamışdı. İlk növbədə deməliyəm ki, hər bir ölkə öz ərazisində istənilən hərbi tətbiqatı keçirə bilər. Bunun suveren hüququdur, söz ola bilməz. Ancaq eyni zamanda bunun bir zaman kəsiyində analiz edərkən görürük ki, bu heç vaxt olmamışdı. Nə üçün məhz indi, nə üçün məhz bizim sınırımızda? Bu sualları mən yox, Azərbaycan ictimaiyyəti verir. Bu sualı dünya azərbaycanlıları verir və bir sual da verilir ki, nə üçün işğal dövründə o bölgədə tədbiqat keçirilmir? Ermənilərin Cəbrayılda, Zəngilanda, Füzulidə oturduğu dövründə nə üçün tədbiqat keçirilmir? Nə üçün biz bu torpaqları azad edəndən sonra 30 illik əsarətə, işğala son qoyandan sonra bu keçirilir. Bu suallar yani legitim suallardır. Əlbəttə biz istəyirik ki bölgədə uzun müddətli iş birliyə zərbə vuran heç bir hal olmasın. Və bir də demək istəyirəm ki Azərbaycan burada da çox özünü məsuliyyətlə aparır, təmkinlə aparır və ümid edirik ki bizim legitim addımlarımıza emosional reaksiya, yəqin ki, müvəqqəti xarakterdir.